1501. yılda bütün Azerbaycan arazisini öz hakimiyeti altında birleştiren 1. Şah İsmail qüdrətli Səfəvilər dövlətinin əsasını qoydu. Həmin dövrdə Səfəvi dövləti ilə daim münaqişə vəziyyətində olan Osmanlı İmperiyası ilə sərhəddə yerləşən Çuxursəd bəylər bəyliyində hərbi strateji əhəmiyyətə malik bir qalanın olmasına ehtiyac duyulurdu. Məşhur türk səyyahı Övliya Çələbinin yazdığına görə 1509-cu ildə Şah İsmail Səfəvi vəziri Rəvanqulu xana Zəngi çayının sağ sahilində bir qala tikmək tapşırır. Rəvanqulu xan 7 ilə qalanı tikdirib başa çatdırır. Əlverişli coğrafi mövqeydə yerləşməsi sayəsində 17-ci əsrin sonu 18-ci əsrin əvvəllərində İrəvan artıq Qafqazın ən böyük şəhərlərindən birinə çevrilmişdi. Həmin dövrlərdə İrəvana səfər etmiş Fransız səyyahları Şardin